Dörd bir tərəfdən özü ilə həm sərhəd olan bir məmləkət, Azərbaycan. Bu həqiqəti zaman-zaman özümüzə pıçıldamışıq. Hətta hayqırmışıq da, gah bədii ədəbiyyatda, gah tarixi mənbələrdə. Bu həqiqətləri biz hayqıranda özümüz daha çox eşitmişik, nəinki dünya. Bu hayqırışlardan biri də Bəxtiyar Vahabzadənin Gülüstan poemasıdır. Bugünkü mövzumuz tarixi Gülüstan müqaviləsi və bədii ədəbiyyatımızda ən unikal həll hesab olunan Bəxtiyar Vahabzadənin eyni adlı poeması. Tarixi bucaqda tarix üzrə fəlsəfə doktoru Nigar Gözəlova, Türkçülük bucağında filologiya elmləri doktoru professor Rüstəm Kamal. Nigar xanım, biraz poetik sualla başlayaq. Gülüstan müqaviləsində kimi kimdən nə üçün ayırdılar? Gülüstan müqaviləsi Rus-İran müharibəsinə, Rus-Qacar müharibəsinə 1804-1813-cü ildə baş verən müharibəyə son qoydu və 1813-cü ildə oktyabr ayında imzalandı. Bu müqavilə əlbəttə ki, Azərbaycan xalqını iki yerə parçalamaqla nəticələndi. Şimali Azərbaycan və Cənubi Azərbaycan anlayışları məhz bu müqavilələr nəticəsində, Gülüstan və Türkmençay müqavilələr nəticəsində ortaya çıxdı. Amma mən biraz əvvələ getmək istəyirəm ki, bilirik ki, Nadir Şahın ölümündən sonra Cənubi Qafqaz regionunda Afşar dövləti parçalanır və Cənubi Qafqaz regionunda müstəqil dövlətlər formalaşır. Bunlar xanlıqlar adlanır və həm Şimali, həm Cənubi Azərbaycanda müstəqil xanlıqlar formalaşır və onlar da əlbəttə öz müstəqilliklərini qorumaq üçün çalışırdılar ki, müstəqil siyasət yeritsinlər və böyük ətrafında olan böyük dövlətlərlə, Rusiya ilə, Qacarlar dövləti ilə olsun, Osmanlı dövləti ilə olsun müstəqil siyasət yeritməyə çalışırdılar. Amma bu zaman geosiyasi vəziyyət dəyişir ki, artıq regionda ən güclü dövlətə çevrilən Rusiya Cənubi Qafqaza istilalarını başlayır və bu 1793-cü ildə Georgisk müqaviləsi ilə ona görə Kartli-Kakheti çarlığı ilhaq olur Rusiya. Bu müqavilə imzalanır və daha sonra 1801-ci ildə Aleksandr Manifest imzalayır və bununla da ancaq Şimali Gürcistanı yox və Azərbaycan ərazilərini Pəmbə, Qazax və başqa bölgələrinin Rusiya ilhaq olması prosesi başlayır və daha sonra 1803-cü ildə Carubelakan cəmatlığı və bu da Gəncənin işğalına yol açır və bilirik ki, 1804-cü ildə Gəncənin işğalı ilə də birinci Rus-Qacar müharibəsi başlayır. Qacarları narahat edən məsələ Rusiyanın Qafqazda güclənməsi idi. Bəli, Rusiyanın Qafqazda güclənməsi. Qacarlar dövləti bilirik ki, 1796-cı ildə Ağa Muhammed Şahın Muğanda keçirdiyi tac qoyma mərasimi ilə. Şah Qacarın atasının. Bəli, bəli. Fətəli Şahın atasının bununla başlayır. Amma mən sizə daha əvvəldən keçmək istəyirəm ki, bilirik ki, Qacarlar dövləti də, ondan əvvəl olan Afşarlar dövləti də, ondan əvvəl olan Səfəvi dövləti, bunlar hamısı Qızılbaş dövlətləri idi. Və bu Qızılbaş dövlətlərində bir müəyyən bir prosedur var idi ki, hansına əsasən bunlar bir sülalə dövləti qura bilərlər. Bu nə deməkdir? Bilirik ki, bütün dövlətlər yarananda harda yaranırlar? Belə ingilis bir termini var, heartland. Yəni özək bir mərkəzdə yaranırlar və daha sonra Rimland, yəni ətraf əraziləri tutaraq dövlət böyüyür və dövlət olur. Yeni bir sülalə gələndə hakimiyyətə bu mütləq özünü Heartland deyilən, bu özəkdə özünü dövlət elan eləməlidir və bu baxımdan onun üçün Səfəvi dövləti də Azərbaycan ərazisində Təbrizdə Şah İsmayıl özünü Azərbaycan dövləti elan eləyir. Bundan sonra Nadir Şah yenə də növbəti Qızılbaş dövləti, Əfşar dövlətini əsasını qoyanda bunun üçün yenə qurultay çağırır və Muğanda bunu keçirir və yenə də Ağa Muhammed Şah növbəti Qızılbaş dövləti, Qacar dövlətinin yeni bir sülalənin hakimiyyətinə gəlməsini elan eləmək üçün yenə də Muğanda tac qoyma mərasimi keçilir. Çünki bizim bu ərazilər heartlanddir, özək bir ərazilərdir. Bir məsələ var ki, Nigar xanım, həmin o Qızılbaşların davamı deyirsiniz və İran dövləti. Bəli. Gedir adı. Bəli. Qacar İrana. Da, dövləti Qacariyə gedir əsasən. Dövləti Qacariyə. Bəli. Bunların əksəriyyəti türk kökənli. Bəli, türk sülalələri. Əlbəttə ki, tutduqları ərazilər çox böyük bir ərazilərdir və burada yaşayan müxtəlif şahlar türklər olublar.
Bəli, bəli. Amma bütün hakim olan sülalə Qızılbaş dövlətlərinin, əlbəttə ki, bilirik ki, Qızılbaş dövlətinin əsasını elə Türk dövlət, Türk tayfaları təşkil edirlər və bu qurulan bütün dövlətlərin əsasını Türk sülalələri təşkil edir. Bu Səfəvilər olsun, bu Afşarlar olsun, bu Qacarlar olsun. Və burada bir davamlılıq var idi. Hər növbəti gələn sülalə özünü daha əvvəlki sülalənin davamçısı elan edirdi. Onun üçün bu Qızılbaş dövlətləri biz bunları adlandırırıq ki, çünki Səfəvilər də, Afşarlar da, Qacarlar da bir birlərinin davamçısıydılar. Deməli, Gülüstan müqaviləsi Azərbaycanı Azərbaycandan ayırdı. Bəli, Azərbaycanı iki yerə parçaladı. Rüstəm müəllim, Bəxtiyar Vahabzadənin eyni adlı poeması 34 yaşında, təxminən mənim yaşında olanda qələmə alıb bunu. Bəli. 59-cu ildə. Və 74 yaşında, 99-cu ildə yenidən qayıdır bu poemaya. İki fərqə mən baxdım, daha gənc yaşlarında biraz pafos var, biraz reallıq hissini itirmək var, daha çox şairanədir. Amma 74 yaşında daha siyasiləşmiş, daha real baxışlar edən Bəxtiyar Vahabzadəni görürük. Həmin dövrdə birincidən başlayaq. Çox səsküylü bir poem olmuşdu. Nuxa qəzetində Fəhlə qəzetində çıxdı. Nuxa Fəhləsi qəzetində. Zəhmət olmasa bir aydınlıq verin, təkrarlayaq biliklərimizi. Böyük şairimiz Bəxtiyar Vahabzadə bu poemanı müxtəlif jurnallara, qəzetlərə o dövrdə təqdim etsə də heç bir redaktor bu əsərin nəşrini boynuna götürmür. Nəhayət Şəkiyə gəlir. Şəki Bəxtiyar müəllimin doğma vətənidir və orada rayon qəzeti olan Nuxa Fəhləsi qəzetində 1959-cu ildə bu poemanı o zaman qəzetin redaktoru olan Məhəddin Abbasovun cəsarəti hesabına bu poema çap olunur. Bu poema bəlkə də o dövrdə yeganə əsərdir ki, özündən sonra və özünlə bərabər bir şayiə, əfsanə, rəvayət zolağı da yaradır. Mifləşdi yəni. Mifləşdi, əsər mifləşir. Yəni, Gülüstan sülh müqaviləsi tarixdən çıxır, tarixin bir faktı kimi. Ədəbiyyat faktına çevriləndən sonra bu daha gerçək məyana qazanmağa başlayır. Yalnız sülh müqaviləsindən tarixçilər məlumatlı idilər. Yəni, onun müddəaları ilə, onun bağlanma törəni ilə və s. və ilaxır. Ancaq birdən-birə Gülüstan poeması, bir sülh müqaviləsi haqqında, Gülüstan kəndində, İranın Gülüstan kəndində bağlanmış bir sülh müqaviləsi poeziyanın faktına çevrilir. Azərbaycan xalqında da poeziyanın faktına çevrilən bir tarix mütləq məyana qazanır. Əş təqdirdə o tarix unudulur. Bəlkə də Puşkin havayı demirdi ki, tarix şairlərə mənsubdur. Yəni, şairlərin yazdığı tarix daha qutsaldır, daha mənalıdır. Nəinki tarixin yazdığı tarix. Qəribədir ki, rayon qəzetində çıxan bir əsər, bu da bir sirdir. Ölkə miqyasında yayılır. Və o dövrdə Sovet dövlətinin qılıncının dalı qabağı kəsən bir vaxtda düzdür Stalinin ölümündən sonra, 20-ci qurultaydan sonra bir müəyyən istiləşmə pəncərəsi yaranmışdı. Yəni 59-cu il, 56-cı ildə də 20-ci qurultay olmuşdu. 53-də də Stalin ölübdü. Yəni, müəyyən qədər istiləşmə olsa da və bu poemada həmin kontekstə gəlib düşür. Həmin kontekstə düşür, istiləşmə kontekstinə düşür. Və birdən-birə qəribədir ki, rayonda çıxan, az kirajlı bir qəzetdə çıxan poema ölkə miqyasında yayılır.
Və bu Azərbaycan ədəbiyyatı tarixində 20-ci yüzyılın ədəbiyyat tarixində yeganə əsər idi ki, onun üzünü köçürürdülər. Üzünü köçürürdülər. Bir əlyazma kimi, sanki gizli bir təşkilatın gizli bir manifesti kimi, proqramı kimi ötürülürdü. Hətta onu oxumayanlar da, onun haqqında danışırdılar. Yəni əsər, balaca bir əsər, onu da deyim ki, bu bəlkə də poema janrının tələblərinə o qədər də cavab vermir, həm miqyasına görə, həm sürətinə görə. Ancaq uzun bir şeirdir, uzun bir şeirdir. Ancaq birdən-birə xalqın yaddaşının ən məhrəm nöqtəsinin oyanmasına səbəb olur. Və qəribədir ki, o biri tərəfdə də Məhəmməd Hüseyin Şəhriyar başlamışdı o dalğanı. Sanki əslində bir toqquşma baş verirdi. Poetik toqquşma. Əslində Azərbaycan ədəbiyyatında belə demək təbiri caizsə, iki ad demək mümkünsə belə, həm qafiyə olur. Bəxtiyar Şəhriyar, Heydər babaya salam Gülüstan. Bəli. Sanki bir əksəda, bir rus dilində dediyimə görə üzr istəyirəm, eho alınır. Yəni, əslində Gülüstan Heydər babaya salamın Quzey Azərbaycanda əksədası idi. Və həm qafiyəsi idi, həm ahəngi idi. Və bunu tam olaraq sizin dediyiniz həqiqəti göstərən Bəxtiyar Vahabzadə özü olub. Həmin o poema dediyimiz uzun şeirin sonunda Məhəmməd Hüseyn Şəhriyardan misal gətirir. İki bənd misal gətirir. İki bənddən o tamamlanır. İki bəndlə tamamlayır. Həmin ora intertekstuallığı deyir ki, göndərmə oradır ki, yəni bunun cavabıdır. Bəli, bu səsləşmə idi və bu iki qardaşın, iki ruh qardaşın, iki millətin yetirdiyi iki şairin o taydan, bu taydan bir-birinə paslaşması. Səsləşməsi idi. Yəni anadil quşları kimi, yəni İsa Musa quşları kimi. Yəni Nigar xanım, ədəbiyyat maraqlıdır yoxsa tarix? Nigar xanım, ədəbiyyat maraqlıdır yoxsa tarix? Əlbəttə ki, çox gözəl, Rüstəm müəllim çox gözəl danışır ki, bu poemanın yazılması insanların bir-birindən o tay bu tay həsrətini oyatdı. Onun üçün bu qədər böyük bir rezonans doğurdu. Həm də biz emosional xalqıq deyə, bizdə tarixi təfəkkürdən daha çox poetik təfəkkür oyatdı. Biz tarixi ədəbiyyatın içindən qavrıydıq. Bəli, poetik təfəkkür daha ayıqdır, daha həssasdır deyə. Reaksiyalarımız da adekvat olur. Bəli. Bu da hər kəs üçün çox önəmli bir mövzudur. Hələ də bizim üçün Gülüstan Türkmençay müqaviləsi deyəndə hər kəs kədərlənir. Çünki bu Azərbaycan xalqının parçalanması deməkdir. Və bu iki dövlət arasında bağlanmış bu müqavilə Azərbaycan xalqını iki yerə bölünür və bundan sonra belə bir anlayış tarix elmində gəlir ki, Cənubi Azərbaycan, Şimali Azərbaycan və yaxud da ki, Rusiyanın Azərbaycanı, İranın Azərbaycanı deyə bir terminlər ortaya çıxır ki, bu da xalqın, vahid bir xalqın iki fərqli bir sistemdə inkişaf eləməsini gətirib çıxardır. Amma nə qədər fərqli bir sistemdə inkişaf eləsək də, hələ də biz bir-birimizi vahid bir xalq kimi qəbul edirik. Bu Gülüstan müqaviləsi ona görə də bizi ağrıdır ki, Türkmençay müqaviləsi kimi ki, bunun nəticəsində ən çox əziyyət çəkdi Azərbaycan, ancaq iki yerə bölünərək deyil. Hətta onun tarixi ərazilərində başqa bir xalqların köçürülməsinin nəticəsində, ermənilərin köçürülməsi nəticəsində bütün etnodemoqrafik vəziyyət ancaq Azərbaycanda yox, bütün Cənubi Qafqazda dəyişir və bizim yerlərimizdə ermənilər məskunlaşırlar. Onlar artıq bizimlə bərabər sayda olmurlar, hətta bizdən artıq olurlar və məcbur edirlər yerli əhalini Azərbaycanı tərk eləməyə, ya İrana, ya Osmanlı Türkiyəsinə getməyə məcbur olurlar və bu da azmış kimi başlayırlar yer adlarını dəyişdirməyə, özünküləşdirməyə. Çox uzun müddətli bir proses olur. Bütün 19-cu əsrin sonuna qədər, bütün Rusiya-Türkiyə müharibəsinin sonunda bilirik ki, daha sonra Adrianopol
Sülh müqaviləsi 13-cü bəndinə əsasən yenə ermənilərin köçürülməsi daha böyük dalğa gəlir. Əgər Türkmençənin sonunda 40 min erməni köçürülmüşdü, daha sonra 90 min və bütün 19-cu əsrində baş verən daha iki bir müharibə nəticəsində yenidən növbəti dalğaların ermənilərin köçürülməsi davam edir və belə bir vəziyyət gəlir çıxardır ki, 20-ci əsrin əvvəlində artıq Azərbaycanın tarixi ərazilərində ermənilər böyük bir əksəriyyət təşkil etməyə başlayırlar. Gülüstan sülh müqaviləsi, yəni bu yalnız coğrafi inzibati bölgə olmadı. Bu həm də məfkurəni böldü, ədəbiyyat məfkurəsini böldü, ideoloji və psixoloji zihniyyəti böldü. Yəni bunun fəsadları çox oldu, fəsadları çox oldu. Siz təsadüf edirsiniz ki, Azərbaycan ədəbiyyatı tarixi artıq yalnız bu şimalda əsasən, şimalda yaşayan xalqın tarixi, yəni tarix kitabımıza, ədəbiyyat tarixi kitablarımıza yalnız şimalda yaşayan, yəni bu coğrafiyada yaşayanları biz daxil etdik Azərbaycan ədəbiyyat tarixi. Biz uzun müddət ədəbiyyat tarixi müstəvisində torpaqlarımızın, millətimizin bütövlüyünü bərpa edə bilmədik. Məsələn, 20-ci əsr Cənubi Azərbaycanda yetişən şairlər Şəhriyardan başqa, demək olar ki, heç bir şair bizim müasir ədəbiyyat tarixinə düşmədi. Sanki biz onlardan xəbərsiz olduq, onlar da bizdən xəbərsiz oldu. Və düşüncədə sonra ədəbi bədii axtarışlar sisteminə ayrılıq saldı. Ən ciddi bu səbəblərdən biri dil faktoruydu. Dil faktoru. Elə Bəxtiyar müəllim də orada qeyd eləyir ki, deməli, rus və fars dilləri, necə ki, bu dillər həm də bizi ayırdı. Gülüstan müqaviləsində Cənubi Azərbaycan, Şimali Azərbaycan olmadı. Həm də bir rus dilli Azərbaycandan fars dilli Azərbaycan faktı ortaya çıxdı. Və deyir, utanmadan da rus dilini özünküləşdiriblər bizdə. Bir yarlıq kimi yapışdırıblar ki, rus dilli bir elita formalaşır, amörf, nüvəsi olmayan, hansı ki bir kontrargumentlə darmadağın olan bir elita rus dilli və bunlar özlərini Azərbaycanın sahibi kimi təqdim ediblər uzun müddət. Bəxtiyar müəllim bunu da qınayır və o biri tərəfdə sizin dediyiniz o fars dilli camiyə olubdur. Məhəmməd Hüseyin Şəhriyar Gülüstan poemasının o özəyi hesab olunan Heydər Babaya salamı Azərbaycan türkcəsində yazdı. Həmin o inqilablar, dil inqilabı. Mən sizə deyərdim, Cənubi Azərbaycanda baş vermiş bir əsrdə 4 inqilab eləmiş bir xalqıq da biz. Alternativ yoxdur dünyada. Həm də dil başladı onu. Ümumiyyətlə, bir millətin azadlığı düşüncənin azadlığından başlayır. Düşüncənin hürriyyətindən başlayır. Dilin hürriyyətindən başlayır. Bəxtər mənim də hürriyyət aşiqi idi. Yəni, hürriyyət, azadlıq məhvumları onun bütün yaradığının içindən keçir. Ana xət kimi keçir. Tamam düz toxunduğunuz ki, Bəxtiyar müəllimin ən belə deyək, ideoloji yüklənmiş, fəlsəfi yüklənmiş, bugün də aktual olan şeirlərinin çoxsu latın dili şeiri də məşhur içində olmaqla, ana dili məsələsini toxunur, dil məsələsini toxunur. Hətta Gülüstan yəni, poemasında nizamini də qınayır. Bir ki, bizim böyük ustadlarımız xəmsələr bağladı bir millətin özgürlüyünü, bir məmləkətin özgürlüyünü dilin özgürlüyünlə əlaqələndirir və bu tamamilə düz yanaşmadır. Və təsadüf edir ki, Bəxtiyar müəllim bu poemanı epigrafında ithaf yerində Cənubi Azərbaycanın üç böyük belə deyək, azadlıq mücahidinə həsr eləyib, ithaf eləyib. Səttarxana, Seyid Cəfər Pişəvəriyə və Şeyx Məhəmməd Xiyabaniyə ithaf eləyib. Yəni, bu ithafın özü də o tərəfə bir mesaj kimidir. Bəli, dil məsələsi Bəxtiyar müəllimin təzad fəlsəfəsinin əsasındadır. Baxın, gözlüklü cənabla təşbihli ağa bir araya gəlir. Yəni, bu sülh müqaviləsi həm də bizim dillərimizi böldü
yani o dil kaldı Fars dilinin, Fars gramatikasının, onu da deyim, Fars dilinin, Fars poeziyasının təsir altında kaldı. Ve bunun fesatları bugün de görünür, bugün de görünür. Ve bu poemadan sonra da, ondan evvel düzdür, Səmadxanın Körpünün həsrəti şeiri de var idi ki, Araz çayı bir ayrılık simvoldur. Yani bizim edebiyatta çay yegane simvoldur ki, ayrılık simvoludur. Yani poeziyada bu kadar, bu kadar simbolik yer tutur. Yani dünyanın heç bir xalqında, heç bir xalqın edebiyatında çay bir milleti iki yeri ayıran məna kimi, məcaz kimi, simbol kimi yer tutmur. Yalnız bu poemadan sonra da həmin mövzu biraz da aktuallaşır. Bu da bizim şairlerimizin böyüklüğüdür də. Həmin Araz çayını bu simbola çevirən Azərbaycanın böyük şairleri olubdur. Bəli, daha sonra Məmməd Araz da özünə təxəllüs kimi Arazı götürür və mühteşem şehirler ithaf edir. Milletin tarixi yaddaşı, milletin məfkürəsi simvol məkanında mövcuddur. Milletten simvolları al, o millet yoxdur. Yəni milleti yaşadan fərqi yoxdur. O anamastik simvollardır, yəni insan adlarına bağlı simvollardır, ya toponim simvollardır, yer adları simvollardır. Yəni bizim alt yapıda, şuurumuzun alt yapısında bizim xalqımızı ayakta saxlayan simvollar olub. Məsələn, biz Təbrizi simvol kimi qəbul edirik, Şuşanı simvol kimi qəbul edirik, Gəncəni simvol kimi qəbul edirik. Yəni biz başqa rayonların nə vaxtsa rusların təsiri altında rus adlarının çevrilməsindən o qədər bəlkə də incimədi, tutaq ki, Beyləqanın Jdanov olmasından, Biləsuvarın Puşkin olmasından bəlkə də o qədər incitmirdi. Ancaq Gəncənin Yelizavetpol Kiravbat olmasından inciyirdik biz. Çünki Gəncə, Şuşa bizim üçün simvoluydu. Simvoluydu. Və Bəxtiyar müəllim kimi böyük şairlərin də bu mətnləri xalqın simvolik təfəkkürünü aşınmaya qoymadı. Başa düşürsünüz mü? Xalq simvol məkanında mövcud olur. Yoxdur simvollar, xalq da yoxdur. O hansısa simvola sığınmalıdır, hansısa simvola inanmalıdır. Ona görə də bizdə hələlik torpaqla, vətənlə bağlı simvollar bizi ayaqda saxlayır. Nigar xanım, Gülüstan müqaviləsinin bir şərtləri vardı. Neçə illik bağlanmışdı bu müqavilə? Nə vaxt bitdi? Xəbərimiz olmadı. Türkmençe müqaviləsinin şərtlərinə əsasən Türkmençe müqaviləsi bağlanarkən Gülüstan müqavilə qüvvədən düşmüş hesab olunurdu. Onun için... Bəs Türkmençay müqaviləsi nə zaman bitdi? Zamansızdır. Zamansızdır, bəli. Qeyri-müəyyən vaxta qədər... Bəli, adətən elə imzalanırdı ki, uzun müddətli bu dövlətlər var olduğuna qədər bu müqavilədə qüvvədə saxlanır. Bilirsiniz mi, bu proses Rusiyanın Cənubi Qafqazı işğalı qaçınılmaz bir proses idi. Və nə qədər Qacarlar İranı dirənməyə çalışsalar da, nə qədər müqavimət göstərsələr də, sosial-iqtisadi, hərbi gücün nisbətini əgər müqayisə eləsəz, biz görürük ki, bu müqayisə olunmazdı. Və nə qədər Qacarlar dövləti çırpındı həm Fransa ilə, həm Böyük Britaniya ilə hərbi əlaqələr yaratmağa, müxtəlif diplomatik sazişlər imzalamağa və onlardan kömək gözləməyə, amma heç bir şey nail ola bilmədi. Rusiya İmperiyası artıq bu 19-cu əsrin əvvəllərində hegemon bir dövlət idi və bu regionda həm şərq bölgəsində, həm də Avropada hegemon rolunu oynuyordu. Və onun Cənubi Qafqazı işğalı artıq 1804-cü ildə təsəvvür edin. Rus-İran müharibəsi birinci Rus-İran başlanmağı anında deməli Rusiya Xarici İşlər Naziri Osmanlı İmperiyasında olan Rusiya səfirinə instruksiyalar göndərir ki, siz bu baş verəcək bu müharibəni necə təqdim eləməlisiniz və bizim şərtlərimiz nədən ibarətdir? Bunu onlara Osmanlı 2-ci 3-cü Səlimə necə izah eləməlisiniz? Və deyir ki, bizim məqsədimiz 1804-cü ildə deyir ki, Araz çayını sərhəd eləməkdir. Bizim məqsədimiz bu ərazidə olan bütün xalqları özümüzə ilhaq eləməkdir. Və bunu da deyir ki, mütləq qeyd edin ki, burada olan heç bir xanlıq
heç bir xanlıq nə Osmanlıların, nə Qacarların hakimiyyətini tanımır. Yəni müstəqildilər və bu səbəbdən də heç birinizin qarışmaq ixtiyarınız yoxdur. Yəni artıq 19-cu əsrin əvvəlində Rusiya özünü məqsəd qoymuşdu ki, bu regionu işğal edəcəkdi. Bu regionda 19-cu əsrin əvvəldə onu da göstərdi ki, artıq Rusiya ilə bərabər Böyük Britaniyada regional bir gücə çevrilir. Çünki bir dənə 19-cu əsrin ilk 30 ilində 8 dəfə səfirlik göndərir və 4 dəfə müqavilə imzalanır. 1801-ci ildə, 1809-cu ildə, 12-ci ildə və 14-cü ildə müqavilələr imzalanır. Və müqavilələrin hamısında bir şərt var idi ki, əgər siz 3-cü bir dövlətlə hərbi müharibə aparsanız, biz sizə kömək eləyəcək. Və hər bir müharibənin sonunda Qacarlar dövləti müraciət edir Böyük Britaniya və hər dəfə də imtina olur müxtəlif səbəblərlə. Səbəblərin də ən əsası olur ki, Böyük Britaniyanın Avropadakı maraqları şərqdəki maraqlarından daha üstün olur. Bu səbəbdən də heç bir hər dəfə söz verməyinə baxmayaraq, heç bir dəfə nə hərbi, nə də ki maddi yardım göstərməkdən imtina edir. Amma heç bir tarix cavab verə bilmir ki, Bəli. İranla Rusiyanın arasında gedən müharibədə biri qalibdir, biri məğlub. Bəli. Azərbaycan niyə bölünür? Heç bir tarix buna cavab verə bilmir. Rüstəm müəllim, Bəxtiyar Vahabzadənin bir kitabına da siz ön söz yazmışsınız. Bəli, bu Türkiyədən Gülüstan poemaları kitabıdır. Türkiyə Kültür Bakanlığının xətti ilə 96-cı ildə buraxılan kitabdır. Və mənim üçün böyük şərəf idi bu kitaba mən ön sözü yazmışam. Və bundan da qürur duyuram ki, mən Bəxtiyar müəllimin sağlığında onun xahişinlə, yəni təbii ki, mən onun xahişinlə bu əsərə, bu kitaba daha doğrusu mən ön sözü yazmışam. Və bizim Bəxtiyar müəllimdən də çox uzun söhbətlərimiz oldu. Hətta o mənə şeir də ithaf edib, onu da qoy bir şərəflə bildirim burada ki, mənə şeir də ithaf edibdir. Mən Nicat xanımın sözünə qüvvət olaraq da onu da demək istəyirəm ki, təəssüf ki, Gülüstan sülh müqaviləsi, yenə mövzumuza qayıdırıq ki, yeganə sülh müqaviləsidir ki, Azərbaycan ədəbiyyatının, Azərbaycan poeziyasının hesabına bizim tarixi yaddaşda bir məna kəsb eləməyə başladı. Yəni ondan sonra Kürəkçay müqaviləsi də var, Türkmənçay müqaviləsi də var və s. müqavilələr var. Ancaq heç biri Gülüstan qədər belə deyim, məşhurlaşmadı. Bu bizim millətimizin bütövlüyünü Azərbaycan adlı kosmosun xaosa çevrilməsi demək idi. Yəni ikiyə bölünməsi demək idi. Və bu gün də biz onu həsrətinlə yaşayırıq. Nə zaman bu iki xalq birləşəcək, bütövləşəcəkdir. Bu ağrılı tarix olsa da, bu ağrıları bədiyyəlləşdirən zəngin və möhtəşəm Azərbaycan türkcəsi var və böyük şairlərimiz var. Bu şairlərdə bitib tükənmir. Bir ucdan gəlir, uzanır intihasız gözüklədikcə. Azərbaycan poeziyası davam edir. Tariximiz nə qədər ağrılı olsa da, ədəbiyyatımız bir o qədər möhtəşəmdir. Sığınmaq olar. Biz Gülüstandan ayrıldıq, Türkmənçayda ayrıldıq, Kürəkçayda ayrıldıq. Amma 2020-ci ildə Qarabağda bütövləşirik. Biz özümüz özümüzü fəth edirik. Gözəl, işıqlı, Qarabağ yaraşıqlı Azərbaycan naminə hər şeyə dəyər. Özünüzə yaxşı baxın, elə bizə də.